Salam dəyərli izləyicilər, Aznews kanalına xoş gəldiniz. Yeni bir video ilə qarşınızdayıq. Kimdir rubrikamızda? Sevilən müğənni Nazperi Dostəliyevanın həyatı və yaradıcılığı haqqında danışacağıq. Kimdir rubrikamızın əvvəlki videolarına baxmaq üçün? Aznews kanalının playlistlər siyahısından Kimdir playlistinə klikləyin. Son olaraq videoya başlamazdan əvvəl kanalımıza yeni gələn izləyicilərdən Aznews kanalına abunə olaraq bizə dəstək olmalarını xarş edirik. Xoş izləmələr. Salam dəyərli izləyicilər, Aznews kanalına xoş gəldiniz. Yeni bir video ilə qarşınızdayıq. Kimdir rubrikamızda? Sevilən müğənni Nazperi Dostəliyevanın həyatı və yaradıcılığı haqqında danışacağıq. Kimdir rubrikamızın əvvəlki videolarına baxmaq üçün? Aznews kanalının playlistlər siyahısından Kimdir playlistinə klikləyin. Son olaraq videoya başlamazdan əvvəl kanalımıza yeni gələn izləyicilərdən Aznews kanalına abunə olaraq bizə dəstək olmalarını xarş edirik. Xoş izləmələr. Nazperi Dostəliyeva 16 yaşından toylarda çıxış edib. Qısa müddətdə el arasında sevilib və tanınmağa başlayıb. Lakin qardaşları onun efirlərə çıxmağına razılıq verməyib. Müğənni ailə həyatı qurduqdan sonra həyat yoldaşının razılığı ilə efirlərə çıxmağa başlayır. Bu zaman Nazperi xanımın 38 yaş olub. O, 1996-cı ildə səsləndirdiyi Nə olar Allahım ayırma bizi adlı mahnı ilə populyarlıq qazanıb. 1998-ci ildən isə Azərbaycan Dövlət Radio Şirkətinin solistidir. Müğənni 1999-cu ildən bəstəkar Səyaviş Kərimi və Cabbar Musayevlə işləməyə başlayıb. Sənəti gəldiyi vaxtlarda bu sahə üzrə ali təhsili olmayıb. Lakin həmişə arzusu olub ki, ali təhsil alıb öz sahəsi üzrə peşəkar sənətçilərdən olsun. Nəhayət, onun bu arzusu 2002-ci ildə gerçəkləşib və Müğənni Azərbaycan Dövlət Mədəniyyət və İnternet Universitetindən məzun olub. O, mənim gözyaşımı görməyəcəksən, dilbərim, bağışla ana, unut kədərini, qəmini unut adlı hit mahnılar ifa edib. Müğənninin yaradıcılıq dövrü ərzində 25 disk və 3 albumu işıq üzü görüb. O, bir çox ölkələrdə Fransa, Almanya, Niderland, Norveç, Kipr və Türkiyədə konsert proqramı ilə çıxış edib. 2001-ci ildə Norveçdə keçirilən festivalda birinci yerə layiq görülüb. Nazperi Dostəliyev eyni zamanda Azərbaycan Dövlət Mədəniyyət və İnternet Universitetində müəllim kimi fəaliyyət göstərir. 2018-ci ildə İnternetin nəzəriyyəsi, təhlili və tənqidi ixtisası üzrə fəlsəfə doktor elmi dərəcəsini alıb. İnternet sayəsində göstərdiyi xidmətlərə görə Azərbaycan əməkdar artisti və xalq artisti fəxr adına layiq görülüb. Nazperi Dostəliyeva bir dəfə ailə həyatı qurub ayrılıb. O müsahibəsində həyat yoldaşını sevmədiyini və atasının istəyi ilə ailə həyatı qurduğunu söyləyib. Nəriman adlı bəylə evlənən Nazperi xanımın bu evlilikdən Əli və Əkbər adında iki oğlan övladı dünyaya gəlib. Cütlük 10 il evli qaldıqdan sonra ayrılmağa qərar veriblər. Boşandıqdan sonra böyük oğlu Nazperi xanımın qaynanasının yanında, rayonda qalırmış. 7 il orada qalan oğlunun öz yanına gətirmək istəyən müğənniyə qaynanası qarşı çıxıb və nəvəsini özü ilə saxlamaq istədiyini söyləyib. Lakin Nazperi xanım bu halla razılaşmayaraq oğlunu öz yanına gətirib və iki oğlunu da tək başına böyüdü. Böyük oğul Əli Quliyev 2021-ci ildə 41 yaşında ürək tutmasından vəfat edib. Əli Quliyev ailəli olub, Tamerlan adında bir oğlan övladı var. Vəfatından sonra oğlu və həyat yoldaşı Moskvaya köçərək orada yaşamağa başlayıb. Müğənni bir il oğlunun yasını saxlayaraq efirlərə və tədbirlərə qatılmayıb. Əziz izləyicilər, videonu bəyəndinizsə, bəyən düyməsinə basmağı və yeni videolardan daha tez xəbərdar olmaq üçün Aznews kanalına abunə olaraq bildirişləri açmağı unutmayın. Gələcək videolarda görüşmək diləyilə, sağ olun.